Allah'ın salamı olsun hər bir kəsə. Demək bunlarda qarşılaşdığım digər bir problem isə bunların çəki yığmamağı idi. Yəni, bunlar bizim bildiyimiz, yəni yaponkadan biraz böyüdülər, normal toyuqlardan da biraz balacadılar. Yəni, qarşılaşdığım problem bu idi. Yəni, növbəti problem. Yəni, ətli istiqamətində alan insanlara, yəni, məsləhət görmürəm bunu. Çünki pulu boşuna getmiş olacaq. Amma bunların, məsələn, fərələrini tapa bilsəz, qəşəng, fərələrini almağa da, yəni, söhbət çapan bilsələrdən gelir. Yumurtadan, yəni, yumurtamaqdan yorulmuş heyvanlardan getmir. Yəni, çaban beçələr, bu boyda beçələr tapa bilsəz, fərəsini alın, yəni almağa dəyər. Yumurtaları normaldır. Düz o reklamlarda göstərdikləri kimi ilə 320-340 yumurta olunur. Yəni, fantastik bir şeydir. Sexlərdə olur, yəni o sex şəraitində olur, normal şəraitdə olmur. Normal şəraitdə, yəni bir gündən bir normal yumurtasını verir, bir gün yumurtuyur, bir gün durur. Fərəsi o cəhətdən sərfəlidir. Demək, bunların müsbət cəhətləri də var. Bunların müsbət cəhəti isə ondan ibarətdir ki, ətləri dadlıdır həqiqətən də. Daha sonra bunlar çox sürətlə inkişaf edirlər. Yəni, həddən artıq sürətlə inkişaf edirlər. İnkişaflar da ki, maşallah olsun göz qabağındadır. Yəni, inkişafları çox sürətlidir. Saxlayırsınız, misal üçün, normal cücələrdə 40 günə, 60 günə aldığınız nəticəni bunlarda arz alırsınız, 35-40 günə. Yəni, inkişafları sürətlidir. Amma dediyim kimi, yəni, çox böyük olmurlar. Bir də bunları alarkən, yəni, cücələrini alarkən, qiymətini aldanmayın. İnternetdə elan verirlər. Məsələn, normal cücələr 70 qəpik isə, bunları qoyurlar 35 qəpikdən. O da bilin ki, yəni, xoruzlarda, əgər tanıdığınız adam varsa, tanıdığınız yerlərdən, sexlərdən ala bilərsin hərəsini. Amma, yəni, tanımadığınız adamlardan qətiyyən almayın. Çünki xoruz çıxacaq hamısı. Əvvəlcədən maraqlanın, fərəsini tapa bilsəz alın, məsləhət edin, xoruzuna verilən bulit gedin.